Kütləvi informasiya vasitələrinə dəstək fondunun keçmiş rəhbəri Vüqar Səfərlinin həbsindən sonra Prezident Aparatının eks şöbə müdiri İlham Əliyevin keçmiş köməkçisi Əli Həsənovun da həbs olunacağı haqda məlumatlar yayılıb. Artıq bir ildən çox idi ki, Prezident İlham Əliyevin jurnalistlər üçün tikdirdiyi binanın tikilişində, evlərin jurnalistlərə paylanılmasında iştirak etmiş şəxslərin əməlləri araşdırılmaqda idi. Bu haqda prokurorluq rəsmi məlumat da yayılmışdı. Hüquq mühafizə orqanlarının əsas araşdırma predmeti Vüqar Səfərli və Əli Həsənov olduğu bildirilirdi. Yayılan son məlumatlara görə həbs olunan Vüqar Səfərli 5 milyon manatdan çox vəsaiti mənimsəməkdə ittiham olunur. Bu cinayət piramidasının başında isə Əli Həsənov olduğu bildirilir. Hazırda onun da həbsi gündəmdədir. Etibarlı mənbələrdən aldığımız məlumata görə yaxın günlərdə Əli Həsənov da qandallanacaq. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.